bugün Azərbaycan Dövlət Neft Akademiyasında törədilən terror aktından 12 il ötür. Ali məktəbin binasına daxil olan Gürcüstan vətəndaşı Fərda Qədirov qarşısına çıxan hər kəsə Makarov tipli tapancadan atəş açıb. Nəticədə 12 nəfər ölüb, 13 nəfər isə yaralanıb. Hadisəni törədən şəxs binanın sonuncu mərtəbəsində əlindəki silahla özünü vuraraq öldürüb. Baş verən kütləvi qətlin sifarişçisinin erməni əsrli Gürcüstan vətəndaşı Mardun Qumaşyan olduğu müəyyənləşib. Qumaşyanın barəsində Interpol xətti ilə beynəlxalq axtarış elan olunub. İş üzrə təqsirləndirilənlər Nadir Əliyev, Cavidan Amirov, Nəcəf Süleymanov ömürlük, Ariz Qabulov isə 11 il müddətinə azadlıqdan məhrum edilib. Milli Məclisin Səhiyyə Komitəsinin sədr müavini Rəşad Mahmudov deyib ki, hazırda Azərbaycanda epidemioloji vəziyyət Ramazan bayramı günlərində sərt karantin rejiminin tətbiq edilməsinə ehtiyac yaratmır. Deputat bildirib ki, Ramazan bayramı ilə əlaqədar karantin rejiminin tələblərinə uyğun bir şəkildə daxili və xarici gərginliyi nəzərə alaraq bir sıra ölkələrdə bayram günlərində qapanmalara getmə planları var. Amma ölkəmiz üçün bunu dəyərləndirdiyimiz zaman xüsusən son günlərdə alovun nisbətinin sabitləşməsi, hətta düşüşə meyilliliyin artması, yoluxanlarla sağalanların arasında nisbətin müsbət tendensiya tərəfə dönməsi kimi hallar ölkəmizdə bayram günlərində sərt karantin tətbiqi ilə bağlı qərarın alınmasına ehtiyac olmayacağını göstərir. Bütün bunları nəzərə alaraq deyə bilərəm ki, vəziyyət bu şəkildə davam etdiyi müddətdə xüsusi sərt qapanma rejiminə və ya rejimin ağırlaşdırılmasına yəqin ki, ehtiyac olmayacaq. Yasamal rayonu Abbas Mirzə Şərifzadə küçəsi 150 ünvanında ağacların qanunsuz kəsilməsi ilə bağlı Bakı Şəhər İcra Hakimiyyətinin Yaşıllaşdırma Təsərrüfatı Birliyinin müraciəti üzrə Baş Prokurorluğun Cinayət Təqibindən Kənar İcraatlar İdarəsində araşdırma aparılır. Aparılmış araşdırmalarla qeyd edilən ünvanda yerləşən Hüseyin Den Stomatoloji Klinikasının direktoru Hüseyin Abdullayev tərəfindən klinikanın həyətində olan meşə fonduna daxil olmayan ağacların qanunsuz kəsilməsi nəticəsində dövlətin qanunla qorunan mənafelərinə ümumilikdə 3000 manat məbləğində ziyan vurulmasına əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Azərbaycan Baş Prokurorluğu tərəfindən Cinayət Məcəlləsinin 259.1-ci maddəsi ilə cinayət işi başlanaraq ibtidai istintaqın aparılması Yasamal rayon polis idarəsinə həvalə edilib. Hazırda cinayət işi üzrə zəruri istintaq hərəkətləri davam etdirilir. Göyçayda sürücülük vəsiqəsi olmayan vətəndaşların yol polisinə aylıq pul verib sərbəst avtomobil sürməsi, eləcə də avtoxuliqanlıq etmələri barədə iddialar yayılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupundan Region TV-yə bildirilib ki, Göyçay rayon polis şöbəsinin dövlət yol polisi bölməsinin əməkdaşları barəsində yayılan məlumat həqiqəti əks etdirmir. Şər və böhtan dolu həmin müraciət polisin gərgin əməyinə kölgə salmağa cəhddən başqa bir şey deyil. Belə ki, baş vermiş yol nəqliyyat hadisələri, eləcə də sürücülər tərəfindən törədilən çobud qayda pozuntularına görə müvəqqəti duracağa yerləşdirilən avtomobillərin sahibləri barəsində araşdırma aparılır və araşdırmanın nəticəsindən asılı olaraq məsələyə hüquqi qiymət verilir. Onu da qeyd edək ki, Göyçay rayon polis şöbəsinin əməkdaşları özünü Firdovsi Əliyev kimi təqdim edən şəxsin şikayəti əsasında onunla əlaqə yaratmağa səy göstərsələr də şəhərin Nizami küçəsində müraciətdə qeyd edilən ünvanın mövcud olmadığı məlum olub deyə Daxili İşlər Nazirliyindən qeyd edilib. Suraxanı rayon polis idarəsinin əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat nəticəsində paytaxt sakini Raqif Nuriyev saxlanılıb. Onun ayrı-ayrı vaxtlarda Hövsən və Binə qəsəbələrində yük maşınlarının ehtiyat hissələrini oğurladığı məlum olub. Raqif Nuriyevin zərər çəkənlərə ümumilikdə 1000 manata yaxın maddi ziyan vurduğu məlum olub. Mən oğurluq eləmişim. Məhəllədə gəzərkən bir də gördüm evin qapısı açıq idi. Həyətdə maşın detalları var idi. Onları oğurluq eləyib, aparıb binədə tanımadığım şəxsə satdım. Digər bir əməliyyat zamanı isə rayon ərazisində yeni tikilməkdə olan evlərdən silsilə oğurluqlar edən şəxslər saxlanılıblar.
Bakı şəhər sakinləri Mirağaz Seyidov, Seymur Nağıyev, Hüseyin İsmailov və Həsən Gəncəliyev tutularaq istintaka təqdim olunublar. Onların Suraxanı rayonunun əsasən Hövsan qəsəbəsində yeni tikilməkdə olan ona yaxın evdən məişət və tikinti əşyaları oğurladıqları məlum olub. Bu şəxslərin ev sahiblərinə ümumilikdə 15 min manata yaxın maddi ziyan vurduqları müəyyən edilib. Hövsan qəsəbəsində boş evlərə daxil olaraq adam qalmayan evlərə. Oradan preparator, lagonda, drill aparmaqla ardıcı 8-10'a yaxın evə girmiş, daxil olmuşuq adam qalmayan evlərə. Oradan preparator, lagonda, drill aparmışıq. Axırıncı dəfə dostum Seymurla evə girdiyi 750 manat dəyərində kabel uğrayıb, apağı satdıq, polis əməkdaşları tərəfindən saxlanıldıq. Mirağa dostumla boş ev var idi, qaranlıq, heç kim yaşamayan ev idi. Ora girdi, daxil olduq, kabel uğradıq oradan, apardıq, satdıq, 750 manat elədi. Dostum Miri ilə işığı sönmüş bir ev gördü və oradan kabel, mis kabel götürdük. Mən mis kabeli götürüb Mirağaya verdim, o satıb oradan mənə 50 manat pul verdi. Suraxanı arasından getdim, bir dənə qaraj gördüm, köynə bir qaraj. Qarajdan getdim, 10-15 metrində kabel. Apardım satmağa istəyəndə polislər tutdular. Ötən gün Abşeron rayonunun Xırdalan şəhəri ərazisində 119 saylı marşrut avtobusunda sərnişinlə sürücü arasında baş vermiş insidentlə bağlı video görüntü yayılmışdı. Görülmüş tədbirlərlə həmin sərnişinin 17 yaşlı Orxan Abbasov olması müəyyən edilib. O, polis idarəsinə dəvət olunub. Orxan Abbasov törətdiyi əməli etiraf edib və peşman olduğunu bildirib. Abbasovla profilaktiki söhbətlər aparılıb və o, xəbərdarlıq edilərək sərbəst buraxılıb. Orxan Abbasov ilkin ifadəsində bildirib ki, avtobusa arxa qapıda minərkən sürücü qapını bağlayıb. Həmin vaxt xərçək xəstəliyindən əziyyət çəkən anamın əli qapının arasında qaldı. Buna görə əsəblərimi cilovlaya bilməyərək sürücünü yumruqla vurdum. Səhvimi etiraf edirəm. Mən Abbasov Orxan Normaloğlu 29.04.2021 yıl tarixində saat 12 radələrində 119 nömrəli xətt avtobusun arxa qapısından minmək istəyərək sürücü arxa qapını bağladı və xərçəng xəstəliyinə əziyyət çəkən anamı əli qapı arasında qaldı. Buna görə əsəblərimi cilovlayamayıb sürücünü yumruğa vurdum, səhvimi etiraf edirəm.